Salam, xoş gördük dəyərli tamaşaçılar, hər vaxtınız xeyir olsun. Gecənin sehrində xoş gördük sizləri, mənim istəkli, çox dəyərli tamaşaçılarım. Yenə də bugün sazımıza, şeirimizə, muğamımıza, xalq mahnılarımıza müraciət edəcəyik. Və ona görə də yenə bir-birindən çox dəyərli, bir-birindən hamının sevimlisi olan dəyərli qonaqlarımızı dəvət etmişik bugünkü verilişə. Mən qonaqlarımı sizlərə təqdim edim. Gözəl xanəndəmiz, xanım xatın duruşu ilə, geyimi ilə, səsi ilə ham tərəfindən sevilən çox gözəl xanımımız Gülnar xanım İsayeva. Xoş gəlmişsiniz Gülnar xanım və yenə də sazı ilə, öz o müqəddəs sazı ilə, saz müqəddəsdir, çox sevilən səsi ilə, ədəb ərkanı ilə söz xiridarı deyirlər. Harada hər yerini bilən, sözünü zamanında deyən insanlar və heç vaxt söz altda qalmayan, hər sözə şeirinlə, sazınla cavab verən Ramin Qarayev, Ramin Borçalı. Çox sağ olun, Dilşad xanım, təşəkkür edirəm. Və bizim gözəl qiraətçi, çox gözəl səsi olan, həm də qəzəlləri ilə tez bir zamanda sevilən bizim Azər İqrar. Hər biriniz xoş gəlmişsiniz. Mən musiqiçilərimi də təqdim edim. Tarda Yusifli Vasif, kamançada Rəcəb Əhmədov, kanonda Aydan Rəsizadə, sintizatorda Samir Şahbazlı, nağarada Kənan İmanov. Hər biriniz xoş gəlmişsiniz. Səs rejissorumuz isə Elçin. Və hər birinizi, dəyərli tamaşaçılar, salamlayırıq. Və gecənin bu gözəl anında saat 10-dur. Hamı mən bilirəm ki, ekran qarşısında əyləşib və bizim gözəl, dəyərli qonaqlarımızın sazlı, sözlü bu çıxışları üçün darıxırlar. Və necəsiniz, nə var, nə yox? Nə vaxtdan görmürük sizi? Dilşad xanım, təşəkkür edirəm. Həqiqətən də böyük bir fasilədən sonra yenə də sizin verilişiniz qapılarını açdı bütün tamaşaçılarına və onu deyim ki, mən bu yay Borçalıda oldum. Borçalıda o ev, o ailə olmaz ki, orada sizin verilişə baxmayalar, sizin söhbət düşməyə. Elə Bakının özündə də hara gedirik, vallaha əvvəl nə qədər tanınmışıq öz yerində, indi hara gedirik, deyir biz sənin Dilşad xanım verilişində görmüşük. Yəni, bunun özü böyük bir xoşbəxtlikdir və o insanların da sizə saygılarını, salamlarını çatdırıram. Çox təşəkkür edirəm. Və bu günlərdə gözəl sənətçilərlə, Gülnar xanımla və mənim dostum, qardaşım Azər İqrarla bir yerdə olmaq mənim üçün çox xoşdur. Dilşad xanım, ola bilər sonra vaxt olmasın. Bu günləri mənim atamın ad günüdür. O da sizin bir nömrəli, belə deyim, pərəstişkarınızdır. Verilişə deyirəm, baxarsan, deyir, onsuz da baxıram mən. Bilmirdi, iş təbrik edəcəm. Elə isə oğul təbrik eləyir, bilirəm. Zamanında təbrik eləmirsən, atana öz oğul kimi, evlat kimi, öz dəyərli ürəkdən gələn təşəkkürünü, təbrikini eləyibsən. Qoy elə bu anda biz təbrik eləyək. Buyurun. Atanızın adı? Vidadidir. Vidadi müəllim, ad gününüz mübarək olsun. Yaşınızın, neçə yaşınız varsa, 3 qat, 4 qat, bir elə yaş əlavə olunsun yaşınıza. Ömrünüz uzun, gününüz həmişə sevinçli və həyatınız sağlam və uzun ömürlü olsun. Hər dəqiqə, hər anınız həmişə sevinçli olsun. Çünki bu cür evladı olan atanın dərdi olmaz. Allah dərd verməsin. Əsas odur ki, nəvələrinizlə, balalarınızla həmişə fəxir, qürur hissi keçirəsiniz. 1000 yaşayın, 100 yaşayın. Çox sağ olun, Dilşad xanım. Mən də öpüb təbrik edirəm. Əlbəttə, bütün atalar müqəddəsdir. Hər bir valideyn insan üçün gərəklidir. Köçənlərə rəhmət, qalanlara can sağlığı. Mən buradan atamı təbrik edirəm, uzun ömür, can sağlığı arzulayıram və hal-hazırda bilirəm ki, Təkəli kəndində də bizi seyr edənlər var, qulaq asanlar var.
ümumiyyətlə öz kəndimiz başda olmaqla bütün Borçalıya buradan qucaq dolusu salamlar göndərirəm. Kəndinizin adı nədir? Təkəlidir. Təkəli. Əzim Təkəlidir. Əzim Təkəlidir. Bir yanı Babakər, bir yanı Təkəlidir. Öz yurdum Borçalı, kəndim Təkəlidir. Bütün Borçalıya, elə sizin kəndin, bütün hər bir kəsə qucaq dolusu gecənin sehrindən salamlarımızı yetiririk və gecəniz həmişə gözəl sehirli olsun. Yəni, sehirli, musiqi aləminin sehrinə düşəsiniz, saz söz dünyasının sehrinə düşəsiniz, dəyərli mənim Azərbaycanım və Gülnar xanım. Siz də nə vaxtandır görüşmüşsünüz? Hər vaxtınız xeyir olsun, Dilşad xanım. Mən də hər kəsi salamlayıram. Efir qarşısında bizi izləyən bütün izləyiciləri salamlayıram. Çox sağ olun, dəyər və diqqətiniz üçün hər zaman bizi dəvət edirsiniz. Biz də sizə minnətdarlığımızı bildiririk, təşəkkür edirik və burada əziyyəti keçən hər kəsə minnətdaram. Və gözəl dəyərli musiqiçilərə çox sağ olunu bildirirəm ki, bugün bu dəvəti dəyərləndirdilər. Bizim gözəl canlı ifalarımız olacaq, minnətdarıq. İnşallah Azər müəllimlə də çox gözəl, maraqlı bir duetimiz var. Və musiqiçilərimizin şeirlə, arasında musiqiyle. Gözəl bir xanım da var. Aydan xanım. Kanonda. Kanon ifaçısı. Bəli, Aydan xanım. Çox. Bax, görürsünüz, Azərbaycan xanım. Bir musiqiçi kimi də gözəl xanımdır, bir xanım kimi də gözəl xanımdır. Ümumiyyətlə, ansambla yaraşıqdır hal-hazırda. Çünki Azərbaycan qızıdır. Bəli, sizdə nə var, nə yox, siz necəsiniz? Salamlayıram bütün tamaşaçılarımızı. Şeir, qəzəl yazırsınız mı? Valla, şeir biraz cızmaqaralarımız olur bizim. Yəni, biz, mən adımı şair, adımın yanında şair sözündən biraz çəkinirəm. Çünki Füzuli də şair olsun, mən də şair olum, biraz... Vallahi, uyğun gəlmir nəsə. Var indi təbii ki, bizim də qəlbimizin səsini kağıza köçürürük, bir şeylər alınır. Amma mən yenə deyirəm, əgər məni sənətçi saymaq olarsa, mən sənətə bədii qiraətçi kimi gəlmişəm. Mənim üçün bir gözəl qəzəl oxumaq, 1000 dənə belə şeirim olsa, mənim üçün o qəzəl ondan üstün olacaq. Mən bu arada çox istəyərdim Ramin bəyin atasını təbrik elə. Yaxından siz tanımırsınız Dilşad xanım, amma inanın Allaha, o evdə qapıdan içəri girdiniz, heç özünüzü qonaq hiss eləməzsiniz. O kişinin mən çörəyini yemişəm. O kişinin evində, birinci dəfə mən o kişinin evinə gedəndə sanki 10 illərdir mən bu qapıya gedib gəlirəm. Təbrik eləyirəm mənim Vidadil ələmi. Mən də qoşuluram təbrik. Və niyə bizə Ramin söz vermişdi ki, gedək Dilşad xanım, bizim o kənddən, doğulub boya başa çatdığım o elimizdən, obamızdan, o cığırımızdan, çınqılımızdan, bulağımızdan, təbiətimizdən, nənələrimizin o təndirindən, sajından, kürəsindən, kürədə bişən çörəyindən, nə bilim, şirin çörəyindən, plovundan və əsl o milli adət nənələrimizdən bir film eləyək, amma valla gözləyirik. Görək indi. İnşallah baş tutar. İnşallah. Və mən deyirəm ki, tamaşaçılarımız bax bu dəqiqə darıxıb. Bilirsiniz nə üçün darıxıb? Bax elə bu üçlü üçün. Saz, xalq mahnısı, əgər məsləhət görsəniz, biz elə Azər müəllimdən oxuduğumuz o dueti təqdim etmək istəyərdik. Buyurun. Buyurun. Və sonra canlı ifalarla. Nə gözəl. Elə isə sizindir. Bax bu səhnə. Mən istəyərdim, ümumiyyətlə, bu duet barədə qısa bir məlumat verəm. Burada bildiyimiz xalq mahnısı, Sarı Gəlin xalq mahnısıdır. Günlərin birinin günündə mənim yuxuma girmişdi Sarı Gəlin və orada, yəni uzun uzadı danışmayayım, yəni bu yuxudan yaranmış bir şeirdir. Bütün qüsurlarıma görə böyük sənətkərlərdən üzr istəyirəm. Elə canlı biz də o yuxudan aylaq. Canlı şahidə olaq. Thank you.
Sarı gəlin, dün gecə yuxuma gəlmişdi mənim. Dedi, ey türkoğlu, yoxmu xəbərin? İllərdir saçlarım hörülmür mənim. Gözümün yaşıdır şehi çəmənin. Yoxmudur sənin üçün zərrə dəyərim? Eşqin də yalandı, sevdan da sənin. Odlara atmağa gəldi mi əlin? Əyilib qamətim, sınıb qürurum. Varmıdır namusun, qeyrətin, arın? Açmışdı əlini, göyə baxırdı. Gözündən sel kimi yaşlar axırdı. Alışıb yanırdı, imdad umurdu fəryadı göylərə ucalan gəlin. Ağlaya ağlaya bir sarı gəlin. Dün gecə yuxuma gəlmişdi mənim. Oynadır dərə uzunu. Çoban ağlar qalıb, tapmır quzunu. Çağırın deyirdi o türk oğlunu, sarısın yaramı, çəksin nazımı. O tutub, əriyib muma dönübdü. Ocağı sönübdü, külə dönübdü. Üzümə baxdıqca ümid görürdü meydanda tək qalan yaralı gəlin. Yuxudan oyanıb, xəyala daldım. Acı gerçəklərlə
baş başa qaldım. Mən Azəri qıraram. Bezdim, usandım. Sarı gəlinlərdən yaman utandım. Əsirlikdə qalan bir sarı gəlin. Dün gecə yuxuma gəlmişdi mənim. Dün gecə yuxuma gəlmişdi mənim. Yuxuma gəlmişdi mənim. Yuxuma gəlmişdi. Vallahi həqiqətən gözəl bir duetinizdir. Təşəkkür edirəm. Amma mən arzu edərdim ki, bu duet, yəni burada o gözəl görüntü, təbiətdən, bax o sarı gəlin, onu yaratmaq inşallah nəsib olsun. İnşallah, var elə bir fikrimiz. Onu əsl klip şəklində eləmə imkanınız olsun. Çünki bu cür o qədər gözəl sonluğu da möhtəşəm bitdi. Çox həqiqətən təşəkkür edirəm. Keçək. Təşəkkür edirik. Milli xörəklərimizdən dadmaq, özəl günlərinizi qeyd etmək, doğmalarınız üçün banketlər təşkil etmək istəyirsinizsə, gecənin sehrində restoranına buyurun. Ünvanımız Şəfayət Mehdiyev 95. Telefon bütün mobil operatorlardan 711-19-99. Bəli, dəyərli tamaşaçılar, bizim gecənin sehri verilişinin qonaqları üçün gözəl bir məkan düzəltmişik. Gecənin sehri restoranı istədiyiniz anda, hər gün saatindən, dəqiqəsindən asılı olmayaraq gün ərzində buyurun, Azərbaycanımızın milli, gözəl, dadlı, tamlı, duzlu istədiyiniz xörəkləri bizim gecənin sehrinin süfrəsində görə bilərsiniz. Gördünüz, kabab, plov, hətta artıq soyuqlar gəlir. Elə bilirsən, elə Gürcüstanda olanlar Gürcü xəngəli bişirir. Biz də qəşək mətbəximizdə Gürcü xəngəli var, yarpaq xəngəli var, ondan sonra, yəni çeşid-çeşid yeməklər. Çox düzdür, Dilşad xanım. Təmiz yeməklər, o günləri gözəl formada bişir, təbii yağla. Bəli, o gün biz gəlib oturmuşduq dostlarla, həqiqətən çox dadlı, duzlu, belə adam. Bir sözlə desə, parmağını yalayır. Yox, xəngələ biraz gec idi. Gec idi. Özümüz yemədik, amma inşallah da vaxtı vədəsi gəlir. Yəni, artıq soyuqlar. Həqiqətən, çox qiymətlər də belə... Normal. Çox normaldır. Biz belə eləyirik də, deyirik ki, qoy hamının imkanı olanlar, olmayanlar fərqi yoxdur. Gəlsin gözəl formada ən azı bir rahatçılıq tapsın. Valla, orada qulluq gözəldir. Ondan sonra insanlar gözəldir, hər bir kəs baxırsan sağına soluna o qədər müsbət aurolar var ki, onda daha da iştahla yeyirsən. O deyirlər, diyet saxlayıram, ay arıqlayıram. Sağlam, gözəl yeməyini ye, idmanını elə, təmiz havada gəz, nə kökələrsən, nə bir şey. Yoxsa get, dərman iç, əməliyyata get, deməsən, mən incə olmalıyam. Olmaz. Bu da nə dərman içir, nə də diyet, qəşəng bütün günü yeyir. Əsas odur ki, sağlam qidalanmaq. İnsanın əhval-ruhiyyəsi gözəl olanda, valla, elə yavan çörəyi də yesən, o sənin canına yayılır, yağ kimi. Və sizin bu ifadan sonra mən sizə təşəkkür edirəm. Minnətdaram, doğrudan da o qədər gözəl bir sizin duetiniz alınıb ki, yenə də deyirəm, bayaq da dedim, gözəl bir inşallah bundan gözəl bir klip hazırlama imkanı, şansı sizə qismət olsun inşallah. Və mən
mən nə arzulayıram? Bu sarı gəlin Qarabağımızda ifa olunsun. Bax, o ermənilər ki, bizim musiqini ki, necə oğurlayıb oxuyur, onlar üçün bir utanc olacaq, yerə girəcəklər ki, oğurluğumuz üstü onsuz dünya bilir, ən azı artıq biz bunu mənimsəyə bilmərik. Bax, bu çox var. Çox sağ olun, Dilşad xanım, çox gözəl vurğuladınız. Mən arzu edirəm ki, bax, bu elə bu sarı gəlin ifamızı Azər müəllimdən, bax, Qarabağımızda, Ağdamımızda, Cəbrayılımızda, Füzulimizdə oxuyaq, inşallah. Allah o günləri bizə nəsib eləsin. İnşallah, inşallah. Və bu cür mahnıdan sonra, bu cür gözəl düetdən sonra, mən deyirəm ki, yəqin bizim bu canlı musiqiçilərimiz də öz ayrıca bir musiqi nömrələrini yəqin ki, ifa eləyəcəklər. Və bu anda Raminin ifasında gözəl bir ifanı eşidək, sonra yenə tarımızın, ondan kamanımızın, bizim milli musiqiçilərimiz var burada, milli musiqi alətlərindən o barmaqlar, əsl milliliyimizi özümüzə qaytaran gözəl musiqiçilərimiz var. Onların da sizlə bərabər ifasında gözəl bir xalq mahnısı əlbəttə mütləq dinləyəcəyik. Və dəyərli tamaşaçılar, 513-06 telefonu ilə birbaşa bizlə canlı bağlantı. Buyurun, yaradın. Ramin, buyurun. Durandır ata. Hər acı günümdə ağlasa ana, həyat yollarını qurandır ata. Verən də, nəsihət verən də, öyüt verən də, bizə say öyrədib, elm öyrədən də, kitablar içində Qurandır ata. Neçə şahını, insanlar almayın ata ahını. Qaraxan, sən yenə sev Allahını. Peyğəmbər yanında imamdır ata. Peyğəmbər yanında imamdır ata. Bu mahnını mən atamın ad gününə həsr edirəm və bütün atalara, analara uzun ömür, can sağlığı Dilşad xanım.
anasıdır o. Çox sağ ol, çox təşəkkür edirəm. Səsin üçün darıxmışdıq. Xeyli vaxt Raminin bu gözəl, məlahətli səsindən bir balaca uzaqlaşmışdıq. Çünki Ramin yaydı, hamı istirahətdə və yenə də inanın, həqiqətən mənən dincəldim. Mən özümdən deyirəm. Və bir telefon bağlantımız var, kəsildi. Və dəyərli tamaşaçılar,
Mən gözəl bir anıya da burdan salamımızı, salamımı daha doğrusu çatdırıram. Naxçıvanın Culfa rayonunun Yayıcı kəndindən xanım anaya burdan bizim qucaq dolusu salamlarımız olsun. Və bu salamlarımızı həm də onun oğlu Zaur Nəzərova çatdırırıq. Xanım ananı öpürük, bağrımıza basırıq. Allah ona uzun ömür, can sağlığı versin. Amin. O cümlədən Ağdamın Xındırıstan kəndindən Firuzə anaya salamlarımızı yetiririk. Onu da öpürük. Təzəgül xanım da öz salamını yetirir və mən bir yenə bizim bir elanımız var. Elanımız da ondan ibarətdir ki, gecənin sehri verilişinin bir qrup, çəkiliş qrupu artıq hazırdır. Bizim Azərbaycanımızın hər bir bölgəsi, hətta bizim o düşmən tapdağı altında o inləyən, göynəyən torpaqlarımızla, elimiz, obamızla gözəl bir həmişə veriliş hazırlayıb film eləmək istəyirik ki, o mənfur düşmən bilməsin ki, biz onlara elə onlarda qalacaq. Xeyr, onlarda qalmayacaq. Bizim bütövlükdə Qarabağımız bizimdir və gözəl biz oradan öz poeziyamızdan, musiqimizdən, folklorumuzdan məhz Qarabağın mətbəxindən, folklorundan söhbət açacağıq. Və o cümlədən digər bölgələrimizə gedəcəyik və mən hər bir kəs istəsə, onu da deyim ki, elini, obasını sevən, orada doğulub boya başa çatan hər bir kəs istədiyi o torpaqda böyüyür, boya başa çatır. Elindən obasını istəyir ki, gözəl bir film eləsin və biz hazırıq həmən dəqiqə, həmən anda. Hər bir bölgənin özünə məxsus mətbəxi var, folkloru var, milli adət-ənənəsi var, musiqi var, musiqisi var və hər bir bölgənin, hətta kəndində körpə bir uşaq böyüyür və gələcəkdə bilinmir nə olacaq, amma bugün səsi dünyanın hər yerindən gəlir, sənətindən asılı olmayaraq hər bir kəsdən gözəl biz film eləyirik, veriliş eləmək istəyirik. Özünə güvənən, öz sözünü demək istəyən hər bir kəs üçün bizim bir zəngə ehtiyacımız var. Zəng eləyin, həmin anda göz qırpımında, necə deyirlərə, o dələ yandır. Həmin anda gecənin sehri verilişi, çəkiliş qrupu orada hazır olacaq və yüksək səviyyədə veriliş, film, fərqi yoxdur. Kim necə istəsə, bax, biz o proqramlar artıq hazırlamaq, hazırıq. Daha doğrusu. Və bizim əlaqə telefonlarımızı bilirsiniz. Bizim ekranda da görünür. Baxın və bizim prodüserimiz Gözəl xanım, Təzəgül xanıma zəng vurun. Bütün məlumatları alın. O cümlədən bizim redaktor da artıq bu işlə məşğuldur Kəmalə xanım. Biz hazırıq. Studiyada zəng vurmaq istəsəniz 538-06 telefonla zəng eləyin. Heç pulunuz da çıxmasın. Birbaşa zəng eləyin ev telefonundan. Bax belə. Rişad xanım. Və telefon... Buyurun, buyurun. Xahiş edirəm, buyurun. Telefon zəngimiz var, ona cavab verək. Alo. Alo. Bəli, axşamınız xeyr olsun. Kimlər qoyub insanlığa halalcan? Haq mərifət yanan ürək saf vicdan. Ürəkdən söylərəm eşitsin cahan. Gecənin seyrində sizə salam olsun Güllü Eldardan. Dilşad xanım, axşamınız xeyir olsun. Axşamınız xeyir. İşinizdə uğurlar arzulayıram. Qonaqlarınızı salamlayıram. Bizim Qazaq mahalının gözəl göyçək qızı, muğamımızın yaraşığı Gülnarımızı salamlayıram. Nə gözəl geyimimlə, keciminlə, yaraşığımla hər bir Azərbaycan qadınla gəlçiliyə bir nümunədir. Çox mənə xoş oldu. Əzizim, canım, gözüm, sazımızın yaraşığı Ramin bəyi salamlayıram, Azər bəyi salamlayıram, bütün iştirakçılarınızı salamlayıram. İnanın, iştirakçıları gördüm. Çox belə xoşal oldum və zəng eləməyi özümə borç bildim. Gözəl... Sizə uğurlar arzulayıram hər birinizə, Dilşad xanıma, Gülnar xanıma, Ramin balama, Azər bəyə həmişə səsiniz gür gəlsin.
Çox təşəkkür edirəm. Həzrinizə vaxtınız almayın. Çox təşəkkür edirəm, Güllü xanım. Çox var olasınız, gözəl şairəmiz Aşıq Pəri Məclisinin Güllü xanım. Yaradıcı heyətin Pərvanə xanımın həm də müavinidir, gözəl şairədir. Və tezliklə sizi də gözləyirik. Güllü xanım, şeirinizə, sözünüzə bizim də bir balaca darıxmışıq. Buyurun, gəlin. Və təşəkkür edirik, minnətdarıq Güllü xanım. Çox var olun, Allah sizi qorusun. Və gözəl sözlərinizə görə minnətdarımı bildirirəm. Və Güllü xanım çox gözəl şairəmiz və mərd bir xanımımızdır. Öpürəm sizi Güllü xanım. Çox sağ olun. Sağ olun. Mən istəyirəm ki, az danışaq, musiqiyə daha çox yer verək. Sizin üzr istəyirəm, nəsə deyirdiniz. O, siz bayaq vurğuladınız ki, bütün bölgələrdə biz hazırıq o çəkiliş eləməyə. İnan ki, cəmaatımız da hazırdır, sizi gözləyirlər. Çox hər kəs təşəkkür edir. Ki, sizin hər bölgənin bir nümayəndəsinlə gedəcək. Özə bilirsən, nə çəkmək istəyirik? O kəndin əsl təbii kənd, kənd toyu, onunla tanınmış insanlar, o deməkdir ki, sənət imin məhz musiqi sahəsində olsun. Elə insanlar var ki, heç, misal üçün, gözəl bir alimdir. İndi onu hər kəsi hamı tanıya bilmir. Düzdür, amma biz düzdür. İstəyirik ki, o cür dəyərli insanları bütün Azərbaycana, dünyaya tanıtdıraq. Yəni, o kənarda qalmasın. İnsanlar tanısın, gələcək nəsillərimiz tanısın və hər birinizə təşəkkür edirəm. Bu anda mən reklama çıxaq. Buyurun. Reklama çıxaq. Milli xörəklərimizdən dadmaq, özəl günlərinizi qeyd etmək, doğmalarınız üçün banketlər təşkil etmək istəyirsinizsə, gecənin sehrində restoranına buyurun. Ünvanımız Şəfayət Mehdiyev 95. Telefon bütün mobil operatorlardan 711-19-99. Və gecənin sehri restoranının o gözəl bizim milli yeməklər artıq biz onu reklama ehtiyac yoxdur. Yəni Azərbaycan mətbəxi o qədər zəngindir ki, amma yəni restoranımızda verilən yeməklərdən bir iki nüanslar göstərilir orada. Və indi Ramin deyir ki, o qədər ucuzdur ki, biz Çox yerlərdə otururuq da, o gün gəldik, burada dostlarımızla oturduq. Sabahdan bahalaşdıracaq. Yox, bahalaşdırmayın, qoy hamı gəlsin. Həqiqətən çox sərfəri qiymətdir və çox da dadlı, ləzzətdir. Bəs onda niyə gəlmirsən gündə ora? Demirəm, mən burada yox idim də, bilirsiniz də. Burada yox idim, indi inşallah özü də bizim də universitetə yaxındır burada gəlib gedəcək. Ay, sağ ol, universitetdən çıxdın, tələbələrlə gəlin, oturun, yeyin, için. Evə də gedəndə heç əziyyət çəkib bir də xanımınız sizin üçün qulluq eləməsin. Hamı rahatlıq istəyir və gəlin oturun, gözəl yeyin, için. Özdə Gürcistanlı olasan Xəngəldən vaz keçir. Bu mümkündür. Vaxtı gəlir də artıq. Havalar sərinləşdikcə inşallah vaxtı gəlir. Hə, mən artıq müştəri gəlirəm. Və dəyərli tamaşaçılar, mən gözəl musiqiçilərimi bir daha təqdim edirəm. Bizim çox hamısı da gəncdir və çox həqiqətən bir istedadlı bir musiqiçilərdir.
peşəkar musiqiçilərdir. Artıq burada bu ansamblın gözəl bir adı var. Elə bütün bu kollektiv yığışdıq. Bugün ad qoyma mərasimi də elədik. Və bizim bu instrumental ansamblının bədii rəhbəri deməli Vasifdir. Vasif Yusifli, amma bu ansamblın adı artıq nadir instrumental ansambldır. Bu gündən nadir tapıntıdır bu. Bəli, nadir tapıntıdır. O qədər gözəl, çox peşəkar gənclərdir. Hər biri o musiqini dərindən bildiyi üçün bu gündən gecənin sehrinin gözəl bir adı ad qoyduq hamımız birgə. Vasif də çox ürəklə qəbul elədi. Həm də məlum oldu ki, Vasifin atasının adı Nadirdir. Təsadüf oldu. Hə, təsadüfdən zərurət doğdu. Və hər birinizə mən uğurlar arzulayıram. Uğurunuz bol olsun. Siz hələ gəncsiniz. Sizin uğurlarınız qabaqdadır. İnşallah tarımızın, kamanımızın, sazımızın, bizim hər birinizin bax barmaqlarınızdan qopan musiqi sədaları inşallah Qarabağımızda səslənsin. Və mən həqiqətən gənclərimizə baxanda qürur duyuram. Çünki maşallah bizim gənclər o qədər gözəl gənclərimiz var ki, tərbiyəli, əxla. Misal üçün, bunların tayları, bunlar dəliqanlı uşaqlardır bu dəqiqə. Amma elələri var ki, nə işi var, nə gücü var, söhbət ondan getmir ki, tüfeyli həyat sürür. Amma imkan da var, işləmək istəmir ondan. Baxırsan, nə bilim, xoşa gəlməz adlar gəlir filan. Allah uzaq eləsin elə. Bütün balaları qorusun, içində də sizləri uğurlarınız bol olsun və inşallah da gözəl uğur qazanacaqsınız. Şəhət xanım, sizə gözəl bu ad qoyma mərasimindən sonra mən əminəm ki, mənim qaqaşlarım da, xanım əfəndi də biraz da daha da öz üzərlərinə məsuliyyət götürəcəklər ki, bəs da indi Gülnar xanım olan yerdə yəqin ki, bu olacaq və bu anda mən deyirəm ki, bəlkə muğam oxuna siz də şeir deyəsiniz. Onlar gözəl olardı. Buyurun. İstəyirəm ki, mən də elə bir ifamız var, təqdim eləyək canlı. Deməli, çox gözəl bir insanın sözlərinə müraciət eləmişəm. Aşıq musiqisi oxuyacam. Mənim Milli Konservatoriyada Aşıq Ozan sənətindən müəllimim olub, Məhərrəm Qasımlı. Buradan salamlarım. Salamlarım, Məhərrəm Qasımlı. Axşamınız xeyir olsun. Və istəyirəm onun sözlərinə gözəlləşir şeirini oxuyan mahnı oxuyacağım, Aşıq musiqisi. Və mən bu musiqini sırf Hüsniyyə xanım İsmailının səsindən eşitmişəm, avazından eşitmişəm və təbii ki, rəhmətlik şairimiz Hafiz Baxışın da sözlərindən istifadə edəcəm və mən istəyirəm ki, muğam ifa edin və Azər İqrar orada gözəl şeirlər səsləndirsin. Desin və sonradan gözəl musiqi, indi bilmirəm, Azər saz müşayiət olunacaq, yoxsa tar keman. Sizin elə bitən kimi sizin gözəl bir şeirinizi yenidən eşləyək. Eləmək olar, mən də Dilşad xanım. Mən fürsətdən istifadə eləmək istəyirəm. Reklam aralarında zənglər gəlmişdi. Karalöv şəhərindən bizi izləyirlər. Sizə şəxsən salamlar göndərdilər. Əleykümə salam. Mənə həmişə dəstək olan Xalid Məmmədov və Rəhim Bağırov. Bu iki şəxs mənə daim sənətdə dəstək olurlar. Rəhmə, biz də buradan salamlarımızı çatdırırıq. Xalid və Rəhim qardaşımızı buradan salamlayıram efir vasitəsindən. Salamlarınızı çatdırdım, qardaşım. Qardaş, biz də. İnşallah. Rəhim gələn kimi bizə deyin, qonağımız olsun. Mütləq. Mən də salamlayıram Rəhim qardaşımı və orada olan Rasim qardaşımızı, Araz qardaşımızı. Bizi Rusiyada izləyən dostlarımız çoxdur. Elçin qardaşımız izləyir. Hal-hazırda bilirəm ki, Saratov şəhərində buradan ürəkdə olsun, salamlayırıq. Və Dilşad xanım, bu yaxınlarda 2 gün öncə Ənvər Xərlovun, Ənvər dayının ad günü idi. Onu da ürəkdən təbrik edirik. Biz də 60 illik idi. Qoşulaq. O kişiyə uzun ömür, can sağlığı arzulayırıq. Və elə Gülnar xanımın ifasında. Bəli, elə hədiyyə olsun Ənvərə. Bəli, həm də bu gün atanızın ad günüdür. Elə bu gözəl musiqi bütün doğum günü olanlar üçün bir hədiyyə olsun. Buyurun Gülnar xanım.
qaçmaq olar yaxınaya da. Dərd var açmaq olar yaxınaya da. Dərd var gizli çəkib gedərsən bada. Qəribə xəstəyəm, qəribə xəstəyəm mən bu dünyada. Bilə yox dərdimi özümdən başqa. Nə səbəbdən ahu gözlüm dönüb heç bu yana baxmaz? Niyə düşmüşəm gözündən, nə tapar bəhanə baxmaz? Ona dərdim azdıq eylər, yenə saymam azdıq eylər. Qoyu bahuzar içində, məni bir tavanə baxmaz. Üzü ol gözəl nigarın, elə həkk olub gözümdə, ötüşən baharı görməz. Yetişən xəzanə baxmaz. Bu cəhanda məcnun kimi mən də ad çıxardım. Niyə bir xəbərdir bundan? Məgər heç cəhana baxmaz? Nə qədər deyim əlac et, nə qədər deyim dəvaqıl, o təbibi bildiyim kəs niyə xəstə canə baxmaz? O tərəfdə çöl biyaban, bu tərəfdə küy canan. Dayanıb yol ayrıcında, gələrəm fəqanə baxmaz. Məni tənə qılma qafil, nə qanırsan əhli dərdi. Bu bəlayı eşqidir ki, qocaya, cavana baxmaz. Dedilər, cahan səfasın, dəyişib cəfaya əşrəf. Dedilər cahan səfasın, dəyişib cəfaya əşrəf. Belə yol tutanlar əlbət, xeyrə, ziyanə baxmaz. Haqqın qarşısında əyilməyən bəman aybala. Thank you.
Çox təşəkkür edirəm və hər birinizə uğurlar arzulayıram. Nadir ansamblının bütün kollektivi. Uğurlarınız bol olsun, qədəmləriniz həmişə xoş müjdəli olsun. Bax belə. Və bu anda mən deyirəm ki, nə deyirəm? Nə deyəcəksiniz, ay Azər? Qəzəldənmi, şeirdənmi? İstəyirəm, çox sevdiyim gənc və istedadlı Zabratda yaşayan Mərdan Zabratlı imzası ilə şeirlər yazan çox istedadlı Məşədi Baba, rəhmətli Məşədi Babanın tələbələrindən olan çox gözəl qələm sahibidir. Və mən də bir bədii qiraətçi olaraq, mən belə düşünürəm ki, boynumuzun borcudur ki, gənc şairləri təbliğ eləyək. Bilinsin ki, bunlar var. Yəni, sənət ölməyib, sənət yaşayır, sənətkarlar da var. İnşallah yavaş-yavaş bunlara şəraitlər yaranır, yavaş-yavaş özlərini tanırlar. Və indi icazə versəydiniz, hələ Mərdan Zəbratlının qələmindən bir qəzəl nadir instrumental ansamblı müşahidə eləsin, gözəl bir qəzəl oxuyaq. Vermərəm yarimi mən, üstümə dünya gəlsin. Bir olub cümlə bəşər, üstümə tənha gəlsin. Biz ürək qanı ilə yazmışız eşqin kitabın. Bir kitab çatmaz ona, içində məna gəlsin. Yarın eşqi ilə yanan qəlb evinin sönməz odu, suyu çatmaz onu söndürməyə, dərya gəlsin. Yar açıb can kitabın, hər vərəqə yazmış əcəl, gözləyir bir mələyi, çəkməyə imza gəlsin. Bəyquşu, bəyquşu üç günən əğyar evinə, yari oyad. De ki, Məcnun ölüb, dəfninə Leyla gəlsin. Yar qədəm qoydu, mənimlə gəzən ol bağı gəzə. Lalələr əydi başın, bülbülü şeyda gəlsin. Cahilin beynini dünya yeyəcək qarğa kimi. Kamil əyməz ona baş, fikrinə üquba gəlsin. Mərdana,
Mərdana canı verib tapmışam ol yarın izin. Kimdə var böylə məhəbbət, belə sevda, gəlsin. Kimdə var böylə məhəbbət, belə sevda, gəlsin. Dan yerindən əsən mehə bələndim. Mehdən gəlib mehə gedən yoldayam. Diri gəlib duru qalmaq eşqinə. Şehdən gəlib şehə gedən yoldayam. Libası qəm, paltarı qəm, donu qəm, günlərimin beşi sevinç, onu qəm, bu dünyanın əvvəli qəm, sonu qəm, ahdan gəlib aha gedən yoldayam. Boran mənim, yağış mənim, qar mənim, keçit mənim, cığır mənim, dar mənim, ucuz yerdə nə ölümüm var mənim, baha gəlib, baha gedən yoldayam. Kərəm mənəm, lələ mənəm, kül mənəm, kül içindən baş qaldıran gül mənəm. Şah evində sevgi adlı qul mənəm. Şahdan gəlib şaha gedən yoldayam. Ay ucuz yerdə nə ölümüm var mənim, baha gəlib baha gedən yoldayam. Böyük Zəlimxan Yaqub. Çox təşəkkür edirəm. Zəlimxan Yaqubun da ruhu, məkanı cənnət olsun. Amin. Və bir telefon zəngimiz var. Getdi. Deyir, telefon artıq yəqin inşallah yenidən bağlanar. Mən deyirəm, ay Ramin, bu şeirdən sonra bir sazı, o qara sazı əlinə al görək nə deyirsən. İrşad xanım, siz onu çox istəyir, da bu saz sevərlər, türk dünyası, bu sazdan siz nətər deyim. Sazı həmişə əlinizdə şahər tutubsunuz, belə simvol olaraq əlbəttə türkün simvoludur bu saz. Ona görə də Allah sizə bu saz ömrü, söz qüdrəti arzulayıram. Var olun. Çox sağ ol, var olun. Laf, o keçmişin dastan deyən yaşlı kişilər var, onu kimi danışsın. Və bir daha telefon nömrəmizi xatırladıram. 513-806 telefon nömrəsi ilə bizlə bağlantı yarada bilərsiniz, dəyərli tamaşaçılar. Tanrı sizi qorusun. Sazımız, muğamımız, şeirimiz daim Azərbaycanımızın bütün bölgələrində səslənsin, bir bəzəyi olsun, bir musiqi çələnginə çevrilsin. Yəni, başda Qarabağımız olmaq şərti ilə. Buyurun, Ramin. Sazım, qırıqdır zatından niyəsi yoxdur. Əməli əl verir şərə, şeytana qəlbində bir Quran ayəsi yoxdur. Nəyimə gərəkdir soyum deyənləri, təki pul paradan doyum deyənləri, sazı bir qırağa qoyun deyənləri kökündən uzaqdır, mayası yoxdur. Tanıyır yağlar bu Yavuz eli, kimdir Təbriz, Bakı ya Tovuz eli, sazına sahib çıx ay Oğuz eli, sazın səndən başqa yiyəsi yoxdur, sazın səndən başqa yiyəsi yoxdur. Orxan Paşa.
Kırmızı yoksa dağda laladı mı? Sənin mələk sanır Günəş səndən bərk utanır Sinən bağlı qaladı mı? Xörəklərimizdən dadmaq, özəl günlərinizi qeyd etmək, doğmalarınız üçün banketlər təşkil etmək istəyirsinizsə, gecənin sehrində restoranına buyurun. Ünvanımız Şəfayət Mehdiyev 95. Telefon bütün mobil operatorlardan 711-19-99. Valla, plova baxdım, bugün hətta özbək plovu bişmişdi. Bir gözəl dadlı idi ki, ilk dəfə yeyirdim özbək plovu, yalan deyə. Yəni, adı özbək plovudur, yəni Özbəkistanda bişmiş plovlar deyildi. Adını özbək plovu, qarma qarşıq üstünə nələr tökmüşdülər, amma çox gözəl dadırdı. Və mən deyirəm, vaxtımıza az qalıb, çox qısaca söhbətlə keçi dalaq. Gülnar xanım ifa eləsin və Gülnar xanım nə ifa eləyəcəksiniz? Bizim nə ifa eləyəcəksiniz?
Gözəl dirkiş üstə gözəl musiqilər ifa edəcəm. Siz buyurun, deyirəm musiqilər ifa olunsun, Gülnar xanımın ifasında gözəl bir mahnını eşitək, sonra bir şeir dinləyək, bir saz dinləyək və bizim bu ansamblin arasında bayaq dediyim kimi gözəl bir qızımız var. Aydan xanım, darıxmırsan orada? Yox? Dilşad xanım, mən üzr istəyirəm. Elə efir vaxtında yazanlar birisi çoxdur. Hamını salamlayırıq burada. Mənim dostum, qardaşım Elbəy var, Qarayazı mahalından. Neçə illərdir evladlar olmurdu. Deməli, onların ekiz oğlu olubdur. Mən buradan təbrik edirəm Qarayazı mahalının Vayıqba kəndini, Cahangir əmin ailəsini buradan salamlayıb, təbrik Xoşbəxt edirəm. Böyüsün, İnşallah atala. Onun sünnət toyuna, böyük toyuna gələk. Amin, atalı, analı böyüsün, xoşbəxt olsun. Buyurun, Gülnar xanım. Adıma kövrəlirəm, qocalıram deyəsən. O qız məni bağışlarmı görəsən?
həyatımın nəşəsi yox, dadı yox. Kök sötürüb ağlamağın adı yox. Bu ocağın külü qalıb odu yox. Bir gün gedib ondan üzür diləsəm, o qız məni bağışlar mı görəsən? Hər nə qədər qadası var almışam, gör nə vaxtı ondan uzaq qalmışam. Öz başımı nə bəlaya salmışam. Bir zamanlar görüşümə tələsən, o qız məni bağışlar mı görəsən? Bu qız məni bağışlar mı görəsən? Bir məqamda üç ağlayan görmüşəm. Bir məqamda üç ağlayan görmüşəm. Biri mizrəb, biri pərdə, biri sildim.
çox təşəkkür edirəm, var ol. Allah səsini daha da belə gür eləsin, ay Gülnar xanım. Və inşallah elə İsa bulağında axtaracaq səni. Elə inşallah bax oralarda səsin gəlsin. Amin. Və orada deyəcək ki, görəsən Gülnar xanım haradadır, baxacaq ki, İsa bulağından su içir. Allah o günü nəsib eləsin. Amin. Və bu anda vaxtı almayım. Ay Azər, sənin ifanda ən qısa şeirin hansısa onu eşidək. Sonra Ramin'in ifasında gözəl bir saz havası ilə da... Dilşat xanım, olarsa Ramin müşahidə eləsin. Yəni, girişin, mən edeyim, Ramin davam eləsin. Olar. Olarsa, olar, təbii ki, Ramin olar, aşıq. Olar. Zəhmət olmaz aşıq. Orada mı, səhnədən deyirsiniz? Buyurun. Asın. Buyurun. Və bizim gözəl hazırlaşana kimi Ramin deyim və dəyərli tamaşaçılar, istədiyiniz arzularınız, sözünüz varsa, film çəkilmək istəyirsinizsə, elinizə obanızdan gözəl bir veriliş, film hazırlamaq istəsəniz, efirdə ekrandan görünür, bizim telefon nömrəmiz yazılıb, bizim prodüserimiz Təzəgül xanıma zəng vurun, biz gələk bütün bölgələrdə sizin kimi dəyərli, gözəl, elinizdən, obanızdan, tanımış şəxsiyyətlərdən, ziyalarımızdan, o torpaqdan nə istəsəniz, biz gəlirik veriliş, filmlər eləyirik, verilişlər çəkəcəyik. Artıq çəkiliş qrupumuz hazırdır. Bir zənginizə ehtiyacımız var. Elə mən deyirəm, mən bir sağ ol deyim. Olarmı? Mən tamaşaçılarımla sağ ollaşım. Siz şeirinizlə, sazınızla da öz sağ olunuzu deyəcəksiniz. Bax belə, mənim dəyərli tamaşaçılarım, sabahki verilişimizin qonaqlarını da təqdim edeyim. Şamo İsayev, Azərbaycanımızın ən sevimli, gözəl müğənnilərindən olan Şamo İsayev olacaq. Şair Musa Ələkbərli və bizim Altay Məmmədov olacaq. İndidən qonaqlarımı təqdim edeyim. Sağ olun, Allah amanında qalın. Tanrı sizi qorusun, var olun. Min yaşayın, dəyərli tamaşaçılar. Buyurun. Elə ki yar getdi, gülmədi üzün. Dedi, yalançısan, qalmadı sözüm. Məni tərk etdiyi o gündən bəri çeşməyə çevrilib bu iki gözüm. Gül üzlü nigarın sərgəştəsiyəm. Divanəsiyəm. Sinəm içrə ürək dönüb düşəmə, cavabsız sevgimin pərvanəsiyəm. Divanəyi eşqəm, ey nazlı dilbər, məni məcnun edib səndəki gözlər. Sevda şərabını gözündən içib düşmüşəm çöllərə, Şamuta səhər. Qaranlıq gecədə sərxoş idim mən. Meyd olub piyaləm, düşdü əlimdən od vurub, kül etdi sevən könlümü bir kəlmə acı söz canan dilindən. Bir kəlmə acı söz.
Sözlerim